Salam dostlar, kanalımıza hoş geldiniz. Kanalımızda bildiğiniz kimi kriptovaluta dünyasında baş veren hadiseler, yeni çıkmış programlar ve platformalar hakkında bacardığımız kadar məlumat vermeye çalışırıq. Videomuza başlamadan evvel hamınızdan xahiş ederdim ki, öz düşüncelerinizi ve fikirlerinizi videonun açıklama hissəsində yazasınız. Ve videomuzu, kanalımıza abone olasınız. Böyle olduğu takdirde daha çok insan kütlesine öz düşüncelerimizi ve fikrimizi çatdıra bilirik. İndi ise vaxt itirmeden yeni çıkan platform hakkında danışmak istedim. Demeli, www.crossexchange.io yazdığımız takdirde ben bunu videomuzun açıklama hissəsində koyacağım linki, oradan da birbaşa daxil olabilirsiniz dostlar. Karşımıza belə bir səhifə açılır. Deməli, səhifə 3 dildədir, İngiliz, Yapon və Çincədir. Və bu səhifəni mən doğrusu internetə gəzərkən tapdım və onu da qeyd edim ki, dostlar, bu program bizim həmin yerlərimiz tərəfindən qurulmuşdur. Bunun özü də qürur verici bir cəhətdir. İnşallah onlar da gələcəkdə mənəvi məsuliyyəti var ki, bu programa 4-cü bir dil olaraq Azərbaycan dilini də əlavə edərlər. Onlara işlerinde indiren uğurlar arzuluyoruz. Demeli, program hakkında kısaca ne demiyorlar? Bu Cross Exchange 5 funksiyonel bölmeden ibarətdir. Burada ticaret, mining, mədənçilik, dividendler, əsaslar ve hesabat daxildir. Bunların özünün mədən pulu xeyk var və burada bizə təqdim olunan mədəncilik proqramlardan birini seçərək həmin o mininglərə başlaya bilərik. Dostlar, qısa bir zamanda çıxmasına baxmayaraq, ümumiyyətlə dünyanın bir çox ölkəsində özünə tərəfdar toplaya bilmişdir və inanıram ki, yaxın zamanda daha çox bu Cross Exchange haqqında işləyəcəyik. Deməli, Namiq Ələsgərov, Çingiz Süleymanov, Yaşar Məmmədov və Fəxri Hüseynov komandanın tərkibindədir. Bunlara advisor, yəni bunlara məsləhət verənlər var. Oxtay Gəlibəyli və akademik Mehdi Məhəmməd Fərmanoğlu. Onlar da indi deyirəm, işlərinə uğurlar arzuluyuram. Qısaca bir iki cümlələ deyə bilərəm ki, bu mədəncilik proqramı istifadəçisi adından avtomatik olaraq özünü razılaşdıraraq və əməliyyat xərcini davamlı olaraq xeyk kriptovalutası halına çevirəcək və mədəncilik üçün istifadə olunan rəqəmsal valuta özünü satma və yaxud vaxt hər saat başına yuxarı limitə çatana qədər xeyri yaradır. Üst limitə çatdıqda isə mədən proqramı avtomatik olaraq dəyəndirilir. Başqa onu deyə bilərəm ki, layihəni genişləndirmək üçün 5% marketing xərcləri istisna olmaqla 95%-ə qədər xeyri hesab olunur. Eyni zamanda kiçik qızıl mədənçiliyə məruz qalacaq komissiya və valyuta qazancının bir hissəsi olaraq və bütün xeyriyyə sahibləri tərəfindən paylaşılacaqdır. Belə düşüncələri var. 10 milyard xeyriyyə mübadiləsi nəzərdə tutulur. Hal-hazırda 202 milyon 341 min mövcuddur. Dostlar, indi burada saytı necə daxil olunur, bir səhv eləyim. Deməli, register düyməsini bastığımız təqdirdə
Qarşımıza səhifə açılır. Confirmed his services not available. Deyir, hansı ölkələrdə biz çalışmırıqsa, orada biz hər hansı bir məsuliyyət qəbul etmirik. Burada bu çərçivəsində yaşıl düyməsini basdığınızda conflict düyməsini işarətləyiriz və register bölməsinə gəlirik. Burada e-mail adresimizi qeyd edirik. Daha əvvəlcə mən qeydiyyata düşdüyüm üçün bunu yazmayacağam. E-mail adresimizə gələn kodu bura yazırıq dostlar. Daha sonra bizdən ən az 6, ən yuxarısı 18 xarakterli bir kod yazmamızı istəyir. Bunun kodu görməmiz üçün bax burada göz işarəti var. Onu basdığım zaman yazımız görə bilərik. Amma siz də dostlar, yəni 1 2 3 4 5 6 belə kod seçməyin. Ümumiyyətlə məsləhət görmürəm və həmişə çalışın hər sayt üçün fərqli-fərqli kodlardan istifadə edin. Daha sonra yuxarıda demək qəbul etdiyimiz kodu aşağıda eynisini yazmalıyıq. Hər hansı bir səhv olmasın deyə. Burada bizi bu proqrama dəvət edən şəxs kimsə onun kodun, referral kodunu yazırıq. Videonun açıqlama hissəsində mən də öz kodumu qoyacağam. Onu yaza bilərsiniz və register düyməsini basırıq. Dostlar, indi əsas məsələyə gələk. Burada üzv olduğumuz təqdirdə bizdən əlavə olaraq sənədlərimizi istəyirlər. Sənədlərimizdə şəxsiyyətimiz, pasportumuz və ya pravamız ola bilər. Bu saytə göndəririk və orada doğrulandığı təqdirdə bizə ilk gördüyümüz hər hansı bir alış-verişdə sonra bizə $10 hesabımıza daxil olur. Demək, burada bu yuxarıda sağ tərəfdə biz hesab hissəsinə daxil oluruq və hesab hissəsinə daxil olduğumuz zaman hesabımızdakı kripto valyutalar nələr var, onlar göstərilir. Cüzdan hissəsində girdiyimiz təqdirdə deməli hesabımızda nə qədər pul var, $100 olaraq göstərir və aşağıda isə hesabımızdakı nələr var, bitcoinlər, xeyklər, bu xeyklərin öz dediyim kimi mədən puludur, digər kripto valyutalar nələr, hansılar varsa onu görə bilirik. Hər hansı bir dostumuzu dəvət etmək istədiyimiz zaman burada hesab bölməsinin aşağısında arkadaşları dəvət etmək düyməsi var. Oraya girdiğimiz təqdirdə bizim bu referral linkimiz və üstündə kodumuz yazır. Altda isə neçə nəfəri dəvət etdiyiniz və həmin şəxslərdən gələn mükafatlar göstərilir. Bizdə görürsünüz 5 nəfər dəvət eləmişik, amma yəqin ki, bunlar hələ öz sənədlərini göndərməyiblər və yaxud hələ doğrulama aşamasındadır. Doğrulama aşaması bitdikdən sonra bunlar hər hansı ilk elədikləri alış-verişdə bu hərəsində $10, bizə isə əlavə mükafat gələcək. Dostlar, çox sadədir proqram. Həm də sadə olması bir yöndən yaxşıdır ki, bir yeni bu proqrama daxil olunan insanlar üçün çətinlik yaratmaz. Deyək, toquş elədiyimiz zaman bu hissəyə girib. İnternet biraz zəifdir. Demək, burada bu yaşı gördüyünüz isə buy, yəni almaq, sell isə satmaq bölməsidir. Burada nə alıb, nə satacağımızı seçib. Burada isə onun Bitcoin olaraq dəyəri nə qədər olduğunu, məsələn, rubl yazmışıq. Onun rublənin Bitcoin olan günlük dəyəri, əlimizdəki deyək ki, Bitcoin və ya digər nə qədər almaqsa 25, 50, 75, 100% almaq istəyirəmizi burada seçirik. Məsələn, deyək ki, 75% seçirik və nə qədər bu eləyir qarşısında yazır, Bitcoin olaraq nə qədər göstərir onu və burada əmri girdiyimiz təqdirdə artıq almış sayılır. Burada bu qırmızılar dostlar satanların təklifləri deyir, ən son təklif budur, 89.90. Almaq istəyənlərin təklifləri isə burada bu yaşıl olanlar yazır. Burada deyir ki, 89, 81-dən biri almaq istəyir, 89, 90-dan isə satmaq istəyənlər var.